Salam millət, xoş gördük herkəsi. Mən sizə bu günləri Binance üzərində, hansı ki Azərbaycan özəl bir kampaniya var, P2P kampaniyası. Bu haqda məlumat vermək istəyirəm və əvvəlcədən qeyd edeyim ki, videolar yatırım tövsiyəsi deyil. Bütün videolar məlumat xarakterli və öyrədici videolardır və kiminsə də Binance-da qeydiyyatı yoxdursa, referral linkimdən qeydiyyatdan keçərək komissiyalar endirimdən yararlana bilərlər. Birinci növbədə yeni istifadəçilər bu kampaniyaya qoşulmaq üçün mütləq edəcəkləri şey yükləyəndən sonra, qeydiyyatdan keçəndən sonra şəxsiyyət vəsiqəsi ilə təsdiqləməkdir. Təsdiqləyəndən sonra bu kampaniyaya qoşula bilərlər. İndi mən sizə kampaniya haqqında məlumat verim. Deməli, burada görürsünüz yazılıb Azərbaycan özəl P2P kampaniyasına qatıl. Bunun üzərinə basırıq. Kampaniyanın müddəti 1 aydır. Burada arzu 15 gün var. 13 maydan 13 iyuna qədərdir. Burada qeyd olunur ki, bundan yararlanmaq üçün biz nə etməliyik? Baxın, burada yazır. Sadəcə aşağıdakı 3 addımı tətbiq edərək P2P ilə AZN depozit etməyə hazır olun. Birinci növbədə KYC doğrulaması tamamlayın. Yəni şəxsiyyət vəsiqəsi ilə dediyim kimi tamamlayırsınız. Burada yazır. Bu P2P ticarətində başlamaq üçün vacibdir. Sizi fırıldaqçılıqdan qoruyur. Sonra P2P səhifəsinə daxil olursunuz. Yerli bank kartınızı əlavə edirsiniz. Bu əlavə etmə prosesləri və s. və yaxud P2P əməliyyatları haqqında da məndə videolar var, girib baxa bilərsiniz. Deməli, burada məsələ nədir? Birinci, ilk dəfə P2P ilə AZN depozit edirsənsə, yəni sən sıfırdan bir profilə sahibsənsə, heç bir əməliyyat aparmamısansa, heç vaxt pul vurmamısansa, $30 vurursan və 17 AZN sən hədiyyə verir. Sonra, ikinci, bir aydan çox P2P depozit etməmisənsə, $30 yükləyirsən və 8 AZN sənə cashback belə deyək verir, hədiyyə verir. Sonra üçüncü, hər kəs üçün 30 USDT və daha çox depozit edən arasında ən çox depozit edən ilk 50 Azərbaycanlı trader $5000 mükafat bölüşəcək. Deməli, $5000 hovuzu necə bölünəcək? Burada yazır. Birinci 5-ci yerlər. Bu yerlərin 5 sahibi adam başı $250. 6-cı 15-ci yerlər 10 iştirakçı hər biri $150. 6, 15, 15 nəfər hər biri $80. 20 nəfər 16-cı 30-cu yerə bölüşənlərin 20 nəfər adam başı $25 qazanacaq. Sonra burada yazır. Yeni P2P istifadəsi kimlər sayılır? Baxın, mən sizin üçün yenə oxuyum bunu. Binance-da heç bir trade olmayan istifadəçi. Sonra yeni istifadəçilər nə qazanır? $30 P2P əməliyyat edildikdə 17 manat cashback verilir. Birdən çox bonus almaq olar, yazılır altda. Hər istifadəçi bir mükafat alır. Ya ilk depozit bonusu, ya da geri dönüş bonusu. Amma $5000 hovuzumuzdan hər kəs mükafat ala bilər. Sonra cashback nə vaxt ödənir? Yəni bu hədiyyələr nə vaxt sizə verilir? Kampaniya bitdikdən 14 iş gün ərzində Binance maliyyələşdirmə hesabına köçürülür. Yəni fonlama dediyimiz yerə köçürülür. Kimlər bu kampaniyada iştirak edə bilər? Bu kampaniyada yalnız şəxsiyyətinin doğrulaması olan Azərbaycanlı istifadəçilər üçün keçərlidir. Geri dönən istifadəçi kim sayılır? Kampaniyanın başlanğıc tarixindən etibarən son 30 gündə Azərbaycan P2P əməliyyat etməyən istifadəçidir. Yəni siz 30 gün varınızdır Binance, əvvəllə eləmişsiniz və 30 gündə siz artıq heç bir şey eləmişsiniz. Siz geri dönən istifadəçi sayılırsınız. Geri dönən istifadəçilər nə qazanır? $30 vurursan və 8 AZN sənə hədiyyə verir. Sonra $5000 hovuzdan pay necə qazanılır? Bir əməliyyatda minimum $30 və ya daha çox depozit edən hər kəs sayılır. Yəni bu qədər insanın içində ola bilər ki, sən daha çox ödəniş etmiş olarsan, sən düşə bilərsən o bayaq saydığımız yerlər var. Hansı ki, 1-dən 10-dan, 15-dən 25-ə bax, onların içinə. Ən yüksək məbləği 50 istifadəçi mükafatı alır. Yəni burada konkret məbləğdən gedir. Kim daha çox pul vurursa 50 iştirakçının arasına düşür və hovuz onların arasında bölünür. Belə, kimdəsə nəsə qaranlıq qalsa yenə rəy yazar və yaxud da kimsə özü istəsə girib konkret olaraqdan buradan oxuya bilər. Azərbaycanın özəl P2P kampaniyasına qatıl. Bir də ki,
Qoy bir də açılsın. Hələ burada girəndə də siz orada fikir verirsinizsə P2P bu niyə belə gec açılır? Hə, baxın görürsüz P2P ilə AZN depozit et. Üzərinə basırsan birbaşa keçir P2P əməliyyat bölməsinə. Burada Express-də var, siz buna basmırsınız. Elə bu burada o qalmış olur. P2P demək AZN zonası xoş gəlmisiniz. Başlamaz əvvəl bilmək olduqlarınız. Okey. Bilirəm bunları. Deməli, burada alırsan, burada da AZN olur. Yəni başqa heç nə dəyişmirsiniz. Bu qədər sadədir hər şey. Kimsə nəsə qaranlıq qalsa rəy bölməsinə yazar. Mən cavab verəcəm. Çalışın bu kampaniyadan yararlanın. Minnətdaram. Növbəti videoda görüşərik. Sağlıqla qalın.